İyul ayının 30-u Hicri təqvimində yeni ilə qədəm qoyuruq. Hicri təqviminin ilk ayı ehtiramı Quran-ı Kerimdə gözlənilən 4 aydan biri olan Məhərrəm ayıdır. Tarixin bir çox önəmli hadisələrinə şahid olan bu ayın ən önəmli hadisəsi heç şübhəsiz ki İmam Hüseyn əleyhissalamın Kərbəla hadisəsidir. Bu hadisə 1400 il əvvəl baş versə də hər il ehtiramla müsəlman dünyasında anılır. Bizim ölkəmizdə də bu ay xüsusi qarşılanır və bu ayın ehtiramı gözlənilir. Məscidlərimizdə anım məclisləri təşkil olunaraq İmam Hüseynin, onun əhli beytinin və Kərbəla şəhidlərinin xatirəsi yad edilir. 1400 ildir gələn bu ənənə millətimiz tərəfindən qorunub və milli dəyər olaraq formalaşmışdır ki, bu dəyərimiz daim bizimlə, millətimizlə yaşayacaqdır.